yollar qurtarmır ki, başlayıb. Günün bir dəfəlik deyil gedişin, gedirik yenidən qayıtmaq üçün. Daha o yolları yadırğamışam, indi keçmişinə yağan yağışam, istədim ömründən durub yığışam, dedin ki, gedirsən qayıtmaq üçün. Hardan keçib getdi ömür bilmədik, ürək daşa döndü, bizsə bilmədik, xəyal dünyasından geri dönmədik, getmişdik yenidən qayıtmaq üçün. Mən getdim, o yollar apardı məni, arxamca çağırdı o yollar səni, kimsə çəkə bilməz yollar çəkəni, getmişdik yenidən qayıtmaq üçün. Bir yaz yağışı kimi yağdı bu sevgi, indi sinem üstə dağdı bu sevgi, arxamca neçə il baxdı bu sevgi, gedirəm yenidən qayıtmaq üçün, gedirəm yenidən qayıtmaq üçün. Sağ ol. Əstəsin gözləyir. Və şairələrimiz çoxdur, yeri gəlmişkən deyim ki. Təşəkkür edirik. Çox gözəl müşahidə Çox sağ ol Elbrus. Şairələrimiz çoxdur, yeri gəlmişkən deyim ki, yəni hər şairənin sözləri musiqiyə yatımlı olmur. Yəni böyük şairlərimiz də var, yəni də neçə ildir. Baxırsan ki, mahnı yazmağa azam həqiqətən əziyyət çəkir. Yəni şeir kimi gözəldir, amma musiqiyə yatımlılığı Cabbar müəllim həmişə deyir. Yəni o baxımdan Zemfira xanımın şeirləri həqiqətən çox yatımlıdır. Əslində mahnıya söz yazan və yaxud da ki mahnıya uyğar şeiri yazan şairlərə biraz ciddi baxmırlar. Amma o demək deyil ki, mənim başqa mövzuda şeirlərim yoxdur. Vətən mövzusunda, şəhidlərimizə, ana haqqında, dinimiz haqqında, elə Zəngəzur Niyaməddin müəllimlə birgə işləmişik. Yəni bütün mövzularda mənim şeirlərim var. Amma sevgi şeirləri Allah rəhmət eləsin Nüsrət Kəsəməliyə ilk öndədir. Çünki mən ilk kitabımın ön sözünü Nüsrət Kəsəməli yazdım. Amma